Şeyh Hacı Allah Şükür Paşa zaten rəhbərliyi altında Azərbaycanda olan bütün dini konvensiyalar rəhbərləri Ağdam'a səfər edəcəklər və bugün Ağdam'da Cümə Məscidində namaz qılınacaq. Ağdam'a qədər isə Bərdədə Hacı Allah Şükür Paşazadə və o cümlədən dini konvensiyalar rəhbərləri Bərdənin Şəhidlər Xiyabanına gəldilər və Şəhidlər Xiyabanında şəhidlərin ruhuna dualar oxuyurlar və daha sonra Ağdam'a yola düşüləcək. Real TV'ni izləyin və bütün bu səfər barədə digər məlumatlar da sizin nəzərinizə çatdıracaq.